العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد رسول الله بن سلام ليرام السلام عليكم ورحمة الله وبركاته السلام عليكم ورحمة الله وبركاته يا كذب دمنا kardeşler ibadetlerde nefsimizin bazı hastalıklardan təmizləməkdə, qəlblərimizi islah eləməkdə belə məsələlərdə vacibdir ki, müddət sahabələrin həyatına qayıtmaq və onların həyatına baxmaq, oradan ibrət götürmək. Çünki bu kimi məsələlər zühd, zahidlik, ibadətlərdə möhkəmlənmək, təqvanı, xuşunu əldə eləmək üçün, nəfsi tərbiyələndirmək, niyyətləri düzətmək, İnsanlarla müamilə eləmək, münkəri inkar eləmək. Bu kimi məsələlərin hamısında qarışıqlar vacibdir ki, sahabələrə qayıdaq. Niyə görə? Çünki sahabələr bu ümmətin ən elmliləri, bu ümmətin ən fəqihləri olublar. Çünki Quran və sünnəni onlar bizdən daha yaxşı anlayırlar. Biz onlar kimi anlaya bilmərik Quran və sünnəni. Çünki onlar Peyğəmbər s.ə.v-in yanında olublar. Ayələr inəndə. Ayələr nazil olanda onlar onun şərhini, təfsirini hamısı bilirdilər. Ayə kimə görə indi, nə üçün indi və inmə səbəbi nə idi və nəyə görə indi, nə bildirdi özündə, nasıl hükmə aid eləyir. Ona görə də qardaşlar, hətta sahabələr belə bidət əhlinə, hava əhlinə rədd edəndə sahabələrdə dəlil gətirərdilər. Necə İbn Abbas bilirsiniz məşhur hədisdir. Əsərdir. İbn Abbas xavarizlərin yanına gedəndə nə deyir onlara? Deyir, sizin içərinizdən nə mühacirlərdən, nə də ənsarlardan heç kim görmürəm. Sizin içərinizdə Peyğəmbərin sahabələrindən heç birini görmürəm. Hansı ki, siz haqqı, haqq üzərində olduğunuzu iddia edirsiniz, haqqı dediyinizi iddia edirsiniz, halbuki sizin içərinizdə nə sahabələrdən, nə də mühacirlərdən, nə ənsarlardan heç kim görmürəm. Deyir, nədir? Siz hava əhlisiniz, yəni havalarınızı uymursunuz. Ona görə də biz qardaşlar, hər birimiz bu məsələlərdə sahabələrə qayıtmalıyıq və onların həyatlarından oxumalıyıq və onlardan ibrət almalıyıq. Nəfsimizi necə təmizləmək lazımdır, qəlbimizi necə xəstəliklərdən uzaq tutmaq lazımdır və necə münkəri inkar etmək lazımdır və bu məsələ. Həmçinin də ibadət məsələlərində. İbadət məsələlərində sahabələrə qayıtsaq, yəni onlar həqiqətən də abid idilər. Nə bizim ibadətlərimiz onların ibadətini çatmaz, nə də bizim əməllərimiz onların əməllərini çatmaz. Onlar həqiqətən də ibadətdə necə olardılar? Necə bilirsiniz, məşhur əsərlərdə gəlir. Dəstəmaz alanda onların rəngi saralardı ki, Allahın qarşısında duracaqlar. Halbuki bizlər dəstəmaz alanından gülə-gülə gedirik, danışa-danışa söhbət edə-edə başlayırıq, ta iqama verilir müəzzin təkbir alıb namaza girənə qədər. Və sonra da şikayətlənirik ki, xuşu yoxdur, iman zəifləyib, iman azalıb. Ona görə bütün ibadət məsələlərində belə sahabələrə qayıtmalıq görmək onlar necə olur, edərdilər əməlləri. Onlar necə ibadətlərdə onlar abid edilər, necə təqva əhli edilər, necə Allah qorxusu vardır onlarda. Onlar necə Allah azıbə gələn əmirlərini əzəmətləşdirərdilər. Əzəmətli tutardılar Allahın əmirlərini, elə belə yanaşmazdılar. Allahın qadağanlarını necə əzəmətli tutub çəkinərdilər. Və ibadətlərin, qardaşlar, salih əməllərin, bilirsiniz, insana həm fərdlərə, həm də cəmiyyətə böyük təsiri var. Yəni, salih əməl təkcə sən özü üçün deyil. Həm özün edib savab qazanırsan, həm də onun cəmiyyətə böyük təsirləri var, əsəri var. Və qiyamət günündə sən onun faydasını görəcəksən, etdiyi salih əməllərin, savabını, mükafatını görəcəksən. Allah Azəbə Gələ buyurur ki, Quran-ı Kərimdə, وَمَنْ يَتَّقِ اللَّهِ يَجْعَلْ لَهُ مَخْرَجًا وَيَرْزُقُ مِنْ حَيْثُ لَا يَحْتَسِبُ Kim Allahdan qorxarsa, Allah ona hər bir çətinlikdən çıxış yol açar, onu hesab etmədiyi, ağlına gəlməyən yerdə ruziləndirər. Təqva qəlb əməllərindəndir, bilirsiniz. Təqva əməllərindən üstünlük. Allah Azəbə Gələ təqvanı bu ümmətin həm birincilərinə, həm də axırıncılarına əmr edib. Həm əvvəlincilərinə, həm sonuncularına əmr edib təqvanı.
bütün peygamberler öz kavmine, öz ümmetine təqvanı əmr edir. Təqva ən böyük salih əməllərdəndir, qəlb əməllərindəndir. Sələflər deyir ki, itayətdir, qəlbin nurudur. Və o qəlbdə olarsa, o zuhr edən insanın üzünə, insanın üzü nurlanar. O insanın malına bərəkət qatar. Bədənini qüvvətləndirər, qəlbindəki sevgini artırar. İtayətlər. Nə qədər olursa olsun itayətlər. Ona görə itayətlərin insanın həyatına gözəl təsirləri var. Misal üçün namaz. İtayətlərdən namaz. Namaz qəlbi mutmain edən itayətlərdən sayılır. İnsanın qəlbini rahatlandıran itayətlərdəndir. Peyğəmbər sallallahu əleyhi və səlləm namazı gözünün nuru adlandırdı. Cülək qurratı ayni fissalət. Gözümün nuru deyil, namazda edildi. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem rahatlığı namazda tapardı. Ama bizler namaz qılandan sonra elə bil bizi bir atlı qovan kimi durub dərhal qaçırıq. Ve yerimizden durub dərhal qaçırıq. Halbuki namaz qılandan sonra, namazı bitirəndən sonra oturub Allah Teala'nı zikr eləmək lazımdır. Allah Azze ve Celle zikr etmək lazımdır ki, sonra durub gedəsən. Ve namaz insanın qəlbi nurlandıran qəlbinin rahatlığıdır. Allah Azze ve Celle kimi o namazı qorumaqla ruzləndirərsə ona böyük bir xeyir vermişdir. Hər insan namazın qorumur. Allah Azze ve Celle buyuruşu Həfiz aləs-salavati və salatı vusta və qumu lilləh qanitin. Namazlarınızı qoruyun, xüsusilə də orta namazı. Yəni, hər insan namazın qorumur. Allah Teala kimi namazlarını qorumaqla ruzləndiribsə, ona böyük bir xeyir vermişdir. Ona görə də, qardaşlar, salışın ki, namazlarınızı qoruyun. Namazlarınızın vaxtını, namazlarınızın ərkanlarını, vaciblərini, sünnətlərini, vaxtlarını qoruyun. Namaz qorunarsa, sən namazın azanı da qoruyarsan, iqamayı da qoruyarsan, azanın da zikirlərini edərsən, azan iqamə arasında nafilə namaz qılarsan, iqamədən sonra da Allah qarşısında duracağı düşünərsən, insan əgər namazlarını qorumazsa, bunlar hamısı ondan gedər. Və insan namazlarını qoruyarsa, həyatında xoşbəxtlik tapar. İtaətin şirinliyini dadar insan. Çünki, qardaşlar, namaz qulla Rəbbə arasında rabitədir. Qulun Rəbbinə ən yaxın olan andır. Səcdə anı. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi. Namaz qulu Rəbbinə bağlayan. Rəbbi ilə dialoqdur, danışır insan namazda. Necə ki, bilirsiniz, məşhur hədisdə Fatihə surəsində Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, qul deyəndə Elhamdülillah Rabbil aləmin. Allah səndə deyir ki, qulum mənə həmd etdi. Qul, namaz rabitədir qulla Rəbb arasında. Ona görə onu qorumaq insanın həyatının xoşbəxtliyini artırar və ibadətin şirinliyini dalar insan. Bura daxildir 5 vaxt namaz, həmçinin nafilə ibadətlər, namazın təsbihi, təhlili, dualar və s. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, Mən salləl fəcrə fəhu fi zimmətilləh. Kim sübh namazın qılarsa cəmaatla Allahın zimməsindədir. Allah Azze ve Celle qoruğu altındadır. Allah Azze ve Celle onu qoruyar. Fikir verir namazın bərəkətini. Sübh namazın cəmaatla məsciddə qılırsan Allahın zimməsindəsən. Necə insan həyatına necə bərəkət qatır. Səbəb o, indi şərt kim gəlir də sübhlə cəmaatla qılmaq. Hə, cəmaatla qılmaq, bəli. Sonra gəlir, misal üçün, kim cəmaatla işa namazını qılarsa, məsciddə gecənin yarısı kimi ibadət etmiş kimidir. Sübh namazını qılarsa, səhərə kimi ibadət etmiş kimidir. Həmsinin Allah Rasulü başqa hədisdə buyurur ki, Əs-salavatul xamsə və cümətü ilə cümə və ramadan ilə ramadan mükəffiratın ilə məbeynəhmə. Bir də iştənəbəl kəbəyir. Beş vaxt namaz öz aralarında günahlara kəffarədir. Bu cümədən digər cümiyə aralarında günahlara kəffarədir. Bu Ramazandan digər Ramazana aralarında günahlara kəffarədir. Fikir verin, ibadətlərin, itaətlərin əsərini, təsirini. Yəni biz xətalar edirik,
küçük hatalar, küçük günahlar. Ama bu ibadetler bizim günahlarımızı temizleyir. Necə bizim hayatımıza özel bereket katır. Hemsinin kardeşler, namazlardan gece namazı. Peygamber sallallahu aleyhi ve sellem gece namazını müminin şerefi adlandırır. Ve gece namazı koruyanların Peygamber sallallahu aleyhi ve sellem vesfedir. Yani onların üzünün nurlanmasına. Gece namazların ehli daima üzün nurlu olar. Üzünde nur olar. Kimler ki daima gece namazda kılarlarsa. Hemsinin kardeşler itaatlerden oruç. Oruç da əzəmətli itaatlerden sayılır. Necə Allah Resulü buyurur ki, kim Ramazan orucunu imanla, hesabını Allah'tan umara oruç tutarsa, dəxilər cənnət, cənnətə daxil olar. Başqa rivayətdə keçən günahları bağışlanar. Yəni, bütün itaatlər insanın həyatına, cəmiyyətə, fərdlərə mütləq təsiri var. Evdə ata, valideyn oruç tutarsa, namaz qılarsa, evlad onu görür, baxır ki, ata ibadət eləyir. Ata evdə içki içmir, ata evdə oğluna stakan-stakana vurmur, ata evdə asirlər eləmir. Evlad baxır ataya və görür ki, ata itaat əhlidir. Ata itaat eləyir, ibadət eləyir, ata salihdir. Ata sübh namazlarına durur, məscidə gedir. Və təbii ki, bunun evlada təsir olacaq. Həmçinin bunun ailəyə təsiri var. Və həmçinin digərlərinə. Ona görə itaatlərə elə belə baxmayın. Həmçinin itaatlərdən, qardaşlar, qohumluq əlaqələrini birləşdirmə salih əməllərdən, insanın ömrünü uzadan, ruhusuna bərəkət qatan əməllərdəndir. Necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, kim ruhusunun atmasını istəyirsə, ömrünü uzanmasını istəyirsə, qohumluq əlaqələrini birləşdirsin. Və həmçinin itaatlərdən, insana gözəl təsir bağışlayan itaatlərdən zikr eləmək, Allah Azərbaycan Celle zikr eləmək. Zikr insanın qəlbini mutməin edən itaatlərdəndir. Həmçinin şeytanın vəsvəsəsini səndən uzaq tutan, şeytanın şərrindən səni daima qoruyan itaatlərdəndir. Allah Azərbaycan Celle buyurur ki, Əllədinə əmənu və tətməinu qulubuhum bi zikrillah. Ələ bi zikrillah tətməinu qulub. O kəslər ki, iman gətirər və qəlbləri Allahı zikr etməklə mutməin olar. Məyər qəlblər Allahı zikr etməklə mutməin olmazmı? Və zikir insanı bütün narahatlıqlardan salamat edən səbəblərdəndir. Yəni, qəlbini narahat edən, vəsvəsələrdən, şübhələrdən qoruyan səbəblərdəndir zikir. Əgər insan daima Allah'tan zikr edərsə, Allah Azə və Gəllə onun dualarını qəbul edər. Onun ömrünə, həyatına bərəkət qatar. Bütün çətinliklərdən çıxış yol açar onun üçün. Həmçinin itaatlərdən valideynlərə yaxşılıq etmək. Valideynlərə yaxşılıq etmək bilirsiniz, ən böyük itaatlərdən sayılır. Allah Azə və Gəllə öz haqqından sonra valideyn haqqını gətirir. Və qədə rabbuka əllə təbudu illə iyyə və bil valideyni ihsənə. Rəbbi nə bir etdi ki, yalnız ona ibadət edilsin və valideynlərdən gözəl rəftar edilsin. Təbii ki, valideynlərdən gözəl rəftar eləmək bir rür valideyn, bura daxildir sözlə, xoş söz demək, əməllə, gözəl davranmaq, valideynlərin ehtiyaclarını qarşılamaq, onlara gözəl davranmaq və valideynlərə asili yardaşlar, uquqlu valideyn böyük günahlardandır və uquqlu valideynin növləri də çoxdur. Və insan valideyninə asi ola bilər, hətta valideynini hüzünləndirərsə belə. Valideynin hüzünlənməsinə, kədərlənməsinə səbəb olarsa belə bu uquqlu valideynindən sayılır. Böyük günahlardan sayılır. Ona görə də bir rür valideyn, valideynlərə yaxşılıq etmək də salih əməllərdən insana gözəl həyatında iz buraxan yaxşı itaətlərdən sayılır. Ona görə qardaşlar, itaətlər bu dünyada insanın xoşbəxt olması üçün səbəbdir. Həm də axirətdə. Allah Azəbə Cələ buyurur ki, mən aminə salihən min zəkərin əv unfa və huvə mu'min fələnuhiyyənə həyatan tayyibə. Kim iman gətirdikdən sonra salih əməl edərsə, biz onu həm bu dünyada, istər qadın olsun, istər kişi, biz onu bu dünyada xoşbəxt həyat verərik və axirətdə də ən böyük mükafat verərik.
ən böyük mükafat. Ona görə qardaşlar çalışın ki, itaətlərinizi artırın və təslimiyyətinizi artırın. Allah Azze ve Celle'yə tam şəkil təslim olun və öz itaətlərinizi qoruyun. Subhanak Allahumma bihamdik, əşhədu an la ilaha illa əntə, əstəğfiruka və əstəğfiruka. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə paylaşın. Xeyrə vəsilə olun. Unutmayın ki, elm paylaşıldıqca artar.